Vurdum. Bunu vurdu. Ağlaşağı yere yıkıldı. Vətən müharibəsi qəhrəmanlarından biri də Yasin Məmmədovdur. O, 1998-ci il mayın 3-də Azərbaycanın Dilbər yurşəsi olan Gədəbəydə doğulub. Doğulduğu kənddə, Ağamalıda orta təhsilə yiyələnib. At belində, sıldırımlı dağlarda böyüyən Yasin dərslərindən də geri qalmayıb. Məktəb birincisi olan qəhrəmanımız 2015-2019-cu illərdə Azərbaycan Texniki Universitetində ali təhsilə yiyələnib. Təhsilini başa vuran kimi hərbi xidmətə yollanıb. Ali təhsil kimi Texniki Universiteti bitirsə də arzusu polis olmaq idi. Yeşələndi, məsələn 9-cu 10-cu siniflərdə at belində həmişə özünü qaçaq nəbi oxşadardı. Deyərdi, görün, mən qaçaq nəbi oxşayıram. Sonra getdi ali məktəbə, girdi universiteti oxudu, qutardı. Gəldi əskəriyə getdi, qanını bir il əskəriyini çəkdi, gəldi. Sonra onu müharibə başlayamamışdan qabaq sentyabr ayının 21-də könüllü apardılar. Getdi, o da qəşək döyüşməyinə döyüşdü, həmişə sağlıq, salamatçılıq. Sonra bu şəhid olan günü axşam saat 6-da mən özüm oğlumla danışdım. Dedi ki, ata, yaxşılıqdır, sakitçilikdir. Nə sakitçilik? Gecə saat 1-də bu hadisə baş verir. Qardaş ilə, bacısı ilə fəxr eləyirdi. Nəvələrimlə fəxr eləyirdi. O uşaqlarla nəfəs alırdı. Ancaq indi uşaqlar gəzir, əmi deyil. Yenə də deyirlər ki, əmim əskərdi. Oğlumun arzuları çox idi. Oğlum deyirdi ki, mənim boyum yüksəkdir. Mənə gör nə qədər yaraşır polislik. Mən oxuduğum məktəb üzrə işləmişəm, ancaq polis olmuşam. Hamılar məni görəndə fəxr edir. 26-sı günü şəhid olub. Həmin gündən qabaq, yəni hər gün əlaqə saxlayırdıq. Hər gün danışırdıq. Yəni heç öz fikirlərini deyirdik. Yəni biz qabağa gedirik, istəyirik ki, torpaqlarımızı azad eləyək. Yəni bu onun həm arzusuydu, həm də Ali Baş Komandamızın əmrini yerinə yetirdilər. Həqiqətən də bunlar, biz yenə də fəxr edirik ki, torpaqlarımız azad oldu. Şəhidlərimizi Allah rəhmət eləsin. Yəni, indi lazım olarsa, gələcəkdə çağırarlarsa, canla başına hazırıq vətəni qorumaq üçün. Qeyd edək ki, Yasin Məmmədov ölümündən sonra vətən uğrunda, döyüşlərdə fərqlənməyə görə və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib.